vətən var. Hardaysa bu dəmdə dəryada batan var. Vardırsa köməksiz fəryada çatan var. Dünyada alandan əvvəlcə satan var. Ateş öz-özündən birdən-birə yanmır. Bir şey bu cihanda bihudə yaranmır. Vardırsa yaranmış, mütləq yaradan var. Varsansa özündən əvvəlcə atan var. Dünya quru bir səs, qəm çəkməyə dəyməz. Yüz-yüz itən olsun, min-min də bitən var. Şükr eyləyəlim ki, bizlərdən həm əvvəl, həm sonra vətən var. Yuxarı. Pislik var ki, yaxşılıqdan yaxşıdır. Bədbəxtlik var səadətdən yuxarı. Sevginin də hədəfini seçməli. Nifrət də var məhəbbətdən yuxarı. Zorakılıq baş aparsa ölkədə, mənəm deyə at çaparsa ölkədə, buna qarşı qulaqkarsa ölkədə, əsarət də hürriyyətdən yuxarı. Söz oxunun öz hədəfi, ünvanı, öz vaxtında susturmasan nadanı, quduz kimi odalayar dört yanı, çobutluq var nəzakətdən yuxarı. Ömür yolu bir cıdırmış, yarışmış, yarışanlar son mənzildə barışmış, xeyirlə şər bir-birinə qarışmış, xəyanət var dəyanətdən yuxarı. Bəzən geri çəkilsə də şər ölməz, əsl gerçək sınar, amma əyilməz. Hər həqiqət hər məqamda deyilməz, yalan da var həqiqətdən yuxarı. Rəhm eləsən əgər zalim düşmənə, zülm elədin həm özünə, həm mənə. Bu mərhəmət xəyanətdir vətənə. Zülm var ki, mərhəmətdən yuxarı. Bahtiyar Bahabzadə bütün Türk dünyasının ən sevimli, çox xatırlanan şairlərindən biridir. Bahtiyar Bahabzadə bizim Oxud kəndi ilə, Oxud məktəbi ilə çox bağlı idi. 1983-cü ildə bizim məktəbə gəlmişdi. Gələrkən o bizim məktəbin tikintisində, onun qabaqcıl məktəb kimi, onun fəaliyyətində çox böyük köməkliyi oldu. Bahtiyar Vahabzadə heç zaman unudulmur. Bizim məktəbin direktoru olan Nurpaşa Hümmətov, o da yazırdı. Və Bahtiyar Vahabzadənin çox yaxın dostu, həm də onun davamçısı, onun xoşuna gələn yazılarla onun yanında hörmət qazanmışdı. Və onun xətri üçün bizim məktəbə həmişə gələrdi və bizim məktəbin fəaliyyətinə, müəllimlərin işgüzarlığına kömək edərdi. Bir dəfə bizim məktəbə gələndə Xudu Məmmədovla gəlmişdi. Bizim məktəbin o zaman zəngin kabinəsi, kimya kabinəsi yox idi. Xudu Məmmədov bizim məktəbə böyük bir, ən yaxşı, hər şeylə təmin olunan kimya kabinəsi bağışladı və onun alınmasına kömək elədi. Eyni zamanda
Bizim kəndin yolları o zaman yaxşı olmamışdı. Bu yolun düzəlməsi üçün o qalxoz sədrinə və o zaman Murtuzayevə xahiş elədi. Bizim yolun abadlaşmasına, ümumiyyətlə kəndimizin abadlaşmasına, məktəbin yenidən qurulmasına köməyi çox keçdi. Həmişə bizim məktəblə əlaqə yaradırdı. O adam heç vaxt unudulmaz. Onun gözəl söhbətləri, onun gələcək haqqında müsbət fikirləri və bugünkü günümüzü o zamandan görürdü. Və bu gün haqqında çox gözəl xatirələr danışırdı. Və onu biz həmişə yad eləmişik və indi də onun anım gününü yad eləyirik. Heç zaman belə yazıçılar, belə insanlar Türk dünyasında unudulmur və unudulmayacaqdır. Biz həmişə onu xatirimizdə saxlayacaq. Salam, hörmətli televiziya tamaşaçıları. Kanal S televiziyasının məclisi şüara verilişi bugünkü buraxılışını ölməz şairimiz Türk dünyasının unudulmaz şairi Bəxtiyar Vahabzadənin həyat və yaradıcılığına həsr edib. Siz bu verilişdə Bəxtiyar Vahabzadənin həyat və yaradıcılığından müxtəlif görkəmli şairlərimizin, müxtəlif sənət adamlarının sözləri ilə, çıxışları ilə tanış olacaqsınız. Hal-hazırda biz Şəkimizin ən gözəl kitabxanalarından birində, Naçam adına kitabxanada, kitabxananın oxucuları ilə birlikdə qonağıq. Bugünkü qonaqlarımız Məclisi Şüara verilişinin, Naçam adına kitabxananın əməkdaşları və Şəkimizin 10 saylı məktəbinin
Hal-hazırda biz unudulmaz şairimiz Bəxtiyar Vahabzadənin həyatında mühüm əhəmiyyət kəsb eləyən uzun illər yaşadığı ünvandayıq. Gördüyünüz bu küçə Oxut yolu el arasında adlanır. Ancaq Bəxtiyar müəllimin uzun illər ünsiyyətdə olduğu, sevdiyi bir insan olan Azərbaycan səhnəsinin görkəmli sənətkarı Nütfəli Abdullayevin adını daşıyan küçədir. Elə bu küçənin ünvanını da rəhmətlik şairimiz öz sağlığında Nütfəli Abdullayevin adına adlanması təşəbbüsünü edib. Əvvəllər bu gördüyünüz yerdə çöllük, səhra idi. Yəni, heç kim burada ev tikməzdi, yurt salmazdı. Elə Bəxtiyar müəllimin burada tikilən evindən sonra bura artıq gördüyünüz kimi şəhərə çevrilmişdi. Şəhərimizin ən gözəl məhəllələrindən biri olmuşdur. İndi sizinlə birlikdə həmin mənzilə Bəxtiyar müəllimin yüzlərlə xatirəsini yaşadan, Bəxtiyar müəllimin nəfəsini yaşadan, ruhunu yaşadan həmin mənzilə gedirik. Bu mənzil, bu yurt yuva salınanda, bu ev tikinəndə biz bu yolla Oxuda gedərdik. 12-13 yaşım olardı. Və həmin uşaq marağı ilə bu tikilən evə baxardıq ki, Bəxtiyar Vahabzadənin Şəkidə ev olacaq. Və iş elə gətirdi ki, həqiqətən çox maraqlıdır ki, heç ağlımıza da gəlməzdi ki, bu evdə, bu 47 nömrəli qonaqpərvər insanların, bütün dünyanın, bütün Azərbaycanın, Türk dünyasının görkəmli insanları hər yay bu evə qonaq gələrdi. Və biz də o qonaqlarla birlikdə olardıq, şairin qonağı olardıq və hər belə görüşlər, belə unudulmaz ömrün anları bizi yaşadırdı, bizi sevindirirdi. Və bu evə hər gələndə sonrakı vaxtlarda heç vaxt bu qapını bağlı görmədim. Elə indiki kimi həmişə bu qapı bütün xalqın üzünə açıq bir qapı olub, bütün mövzularda, bütün elin, obanın dərdi, səri olan insanları bu qapını heç vaxt bağlı görməyiblər. Elə indi də həmişəki kimi qapı açıqdır və biz sizləri, hörmətli tamaşaçılar, Bəxtiyar müəllimin yaşadığı evlə, otaqlarla, onun ruhu yaşayan mənzili ilə sizləri tanış edəcəyik. Elə həyətə daxil olan zaman ilk insanın nəzərlərini cəlb eləyən, təbiətin bütün dövrlərində bu həyət gözəl olur. Yazı da, yayı da, payızı da, qışı da hətta. Yazı gözəl olur bu gözəl meyvələrin gül çiçəyi ilə. Payızı gözəl olur. Bütün növ burada meyvə ağaclarının ağ zoğaldan tutmuş, sinab almadan tutmuş, bütün növ meyvələrin payız gözəlliyi ilə. Qışı da qızıl güllərin üstündə qarı ilə. Yəni bu həyəti Bəxtiyar müəllim rəhmətlikdə çox sevərdi, çox bu həyətlə fəxr eləyərdi və bu həyəti bu gözəl qaydada salan bağbanın əməyini həmişə qiymətləndirərdi. Və heç təsadüfü deyil ki, Payız Düşüncələri kitabında həmin bu bağbana müraciətlə bir şeir yazıb. O şeirdə belə deyilir ki, mən şeirləri yazıram, sözləri ipə sapa düzürəm. Ancaq sən canlı bu zəhmətinlə, əməyinlə canlı bir möcüzəli, gözəl bir bağ yaratmışsan. Yəni burada şairin bağbana verdiyi dəyər bu şeirdə bilinir. Bəli. Bəxtiyar müəllimin evinin ən görüntülü bir yerində evi tikən ustanın və tikilmə tarixi yazılıb. Çox maraqlıdır ki, burada da Bəxtiyar Vahabzadə uzaq görənliyini hiss edirik, duyuruq. Gördüyünüz o qara mərmərin üstündə evin tikilmə tarixi və ustanın ünvanı da hələ 73-cü ildə Latin əlifbası ilə verilmişdi. Bu da təsadüfi deyil. Yayın ən qızmar günlərində belə gördüyünüz bu məkanda axşamüstü hava çox sərin olardı.
Və hər axşamüstü Bəxtiyar müəllim stolunu burada qoyub, qonaqları ilə burada əyləşərdi. Gördüyünüz bu yerdə çox unudulmaz xatirələrlə dolu günlər görmüşəm. Bəxtiyar Vahabzadə millət vəkili olanda o vaxtı Şəki radiosu ilə elan yayıldı ki, millət vəkili Bəxtiyar Vahabzadə öz evində seçiciləri ilə görüş keçirir. Onları öz evində həftənin ayrılmış günlərində qəbul edir. Və burada aşağıya kimi stollar düzülərdi. İcra aparatından nümayəndələrlə birlikdə Bəxtiyar Vahabzadə əyləşib, öz seçicilərinin dərdləri ilə, əsərləri ilə tanış olardı. Onların, mən deyərdim ki, hamısına öz köməkliyini göstərərdi. Gördüyünüz bu evi bayaq da qeyd elədiyimiz kimi Şəkimizin bir çox məhəllələrində hal-hazırda bizim abidələr kimi dəyərləndiyimiz evləri tikib, öz sənət əsərlərini qoyub getmiş Usta Niyazı tikib. Usta Niyazı bu evi sevə-sevə tikib. Həmişə deyirdi ki, bu evi elə tikməliyəm ki, Bəxtiyar Vahabzadənin çox bəyəndiyi bir ev olsun. Və Bəxtiyar müəllim də ustanın əməyini çox gözəl dəyərləndirirdi. O, özünün Payız Düşüncələri kitabında da o şeir var. Usta Niyaziyə böyük bir şeir həsr elədi. Və onlar gələcəkdə, mən hər dəfə bura gələndə görürdüm ki, usta ilə çox yaxın dostluq münasibətləri var. Usta Niyazı hal-hazırda dünyada yoxdur, onun tikdiyi gözəl əsərlər olan evlər qalıb Şəkimizdə. Bir də onun haqqında gözəl xatirələr. Elə Usta Niyazı da Bəxtiyar Vahabzadə poeziyasının, Bəxtiyar Vahabzadə şəxsiyyətinin vurğunu idi. Evin ən gözəl otaqlarından biri də gördüyünüz bu otaqdır. Bəxtiyar müəllimin 40 ildən artıq yazıb yaratdığı iş otağı. Özünün də şeirlərinin birində dediyi kimi, gecələrim gündüz olub, gündüzlərim gecə. Bəli, bütün gecəni səhərə qədər söz axtarışında, poeziya axtarışında olduğu yuxusuz gecələri keçirdiyi otaq bizim üçün, hamımız üçün, xalqımız üçün müqəddəs bir məkan. Sanki insan bu otaqda olanda ruhu, qəlbi bir dinclik, bir rahatlıq tapır. Elə bu stolu görüb, mənim də bir xatirə düşdü yadıma. Ömrünün son illəri idi, bu mənzillər də uzun illər baxımsız qalmışdı, elə bil təmirə ehtiyacı var idi. Elə mebelləri yəqin ki, dəyişəndə stolu da Bəxtiyar müəllimin 40 ildən artıq yazıb, yaratdığı canlı şahid olan onun yaradıcılığına stolu da dəyişəsi oldular. Elə bu evdə olan, yaşayan Yunusla, başqa bir mənimlə gələn dostumla həmin stolu iri idi biraz. Çox çətinliklə həyətə çıxartdıq. Həyətdə əyləşmişdi Bəxtiyar müəllim. Bu təzə stolda gətirib bura qoyduq. O qədər o stola həsrətlə baxırdı ki, elə bil ki, o stol onun səncər yoldaşı idi, onun xatirələrinin, onun əzablarının daşıyıcısı bir stolu idi. Mən də indi düşünürəm ki, nə olardı o stolu, maraqlanardım görək, hara elədilər, hara qoydular, o doğma əziz bir anları yaşayan qiymətli bir sənət əsəri kimi gəldi mənə də. Bax, bu stolu görəndə bu xatirələr yadıma düşdü. Elə iş otağında burada işləyərdi. Yataq otağına da getməyə imkan olmazdı. Çox yorğun olardı. Elə iş otağındakı gördüyünüz bu çarpayda da yuxa aparardı onu. Qapını döyməzdilər, qapını tərpətməzdilər.
həyətdə səs-küy salmazdılar. Bəxtiyar müəllim səhər yuxlayardı. Elə şeirində dediyi kimi, gecələrim gündüz olub, gündüzlərimiz, gündüzüm gecə. Hörmətli tamaşaçılar, bugünkü verilişimizdə çalışdıq ki, şairimizin həyatının mühüm bir hissəsi ilə bağlı, onun üçün doğma bir məkan olan, bizim üçün doğma bir məkan olan bu evlə şairin ruhu, qəlbi, xatirələri dolaşan bu müqəddəs məkanla sizləri də tanış edək. Bəxtiyar Vahabzadə, Bəxtiyar Vahabzadə mənim həyatımda çox böyük köməkliklər göstərib. Mənim Bəxtiyar həm atam olub, həm qardaşım olub. Olduqca böyük belə arzu ilə o yanaşırdı ki, mən musiqi aləmində özümə xüsusi yer tutum. Mahnılarımın, əsərlərimin çoxsunu şair ölməz Bəxtiyar Vahabzadənin sözlərinə yazmışam. O həmişə mənə dayaq olub, qardaş kimi, ata kimi mənə dayaq olub. Mən ömrüm boyu Bəxtiyar Vahabzadəyə borcluyam. Həyatım boyu xatırlayacağım ki, necə Bəxtiyar öz şeirlərini, təzə şeirlərini mənə verərdi. Mən də onun şeirlərinə musiqi bəstələyərdim. Məsələ, sevgi ölmür, nədən oldu, sonra bulaq başında və s. Bu kimi şeirlərə mən musiqi yazdım. Bəxtiyar sevgi ölmür. Bəxtiyara bunları çalanda Bəxtiyar çox fərəhlənib, sevinib və mənə daha da bu sənət aləmində möhkəm yer tutmağı arzu edib. Mən bütün mahnılarımı demək olar ki, çoxsunu Bəxtiyar Vahabzadənin sözlərinə yazmışam. Bəxtiyar Vahabzadəyə Allah rəhmət eləsin. O ayın 13-ü sizdə anım günündürsə, məndə hər saat, hər dəqiqə onun anım dəqiqəsidir, saatıdır. Bəxtiyarı mən ona görə çox istəyirdim ki, Bəxtiyarı mən loğalanmaqla demirəm, başa düşürdüm onun ürəyini, qəlbini, çünki çox yaxın idik. Bəxtiyar, daha hesabı yoxdur bizim evlərdə nə qədər olubdur, mən onlarda olmuşam. Çox yaxın idik. Onun tüm başa düşürdüm, içi, çölü nədir onun, Bəxtiyarın arzuları nədir, Bəxtiyar həyatı, ölkəmizi, zamanamızı, millətimizi necə görmək istəyir? Hamısını mən bilirdim, onu başa düşürdüm, görürdüm. Bəxtiyara Allah rəhmət eləsin. Bəxtiyar gedəndə mən də bildim ki, Azərbaycan boşaldı. Bəxtiyar o boyda vətəndaş idi. Həqiqi millətin oğlu idi. Elə millət də onu başa düşürdü, çox istəyirdi Bəxtiyarı. Belə də Allah hamıdan çox istəyirmiş onu, götdə apardı, qoymadı. Allah rəhmət eləsin, o dünyada yeri behişdə olsun. Bakı ilə çox yaxın bir irtibat qurduq. Buradan Profesör Nurəddin Rizayov ilə bərabər, Bəxtiyar Vahabzadə ilə bərabər biz Şəkiyə getdik, Şəkidə Azərbaycan şəhərlərini dolaşdıq. Mən Şəkiyi də çox sevdim. Şəki Bəxtiyarın şəhəridir və tarixdə də oxumuşam Şəki barəsində.
İran'da onu bazen tanımazlar, Şaki diyorlar ona. Halbuki o Şaki'dir, Şaki değil var. Ben her zaman Şaki'yi görmek isterim. Sizin böyle Şaki'den kalkıp buraya gelmeniz, benimle müsahibe yaparmanız benim için çok hoş bir vakadır ve çok ben bundan hoşlandım ki benim sesim Şaki'de de işitilecek, selamım Şakililere de çatdırılacaktır ve ben Azerbaycan'ın bütün şehirlerinde o cümleden Şaki ahalisine sağlık ve başarılar dilerim. Onu o kadar çok istedim çünkü orta mektebde okuyanda şehirlerini ezber bilirdim. Mesela Etraf Bayılması'nı ezber bilirdim, Bayılman'ın. Ayrı ayrı şehirlerini ezber bilirdim. Ve Bakı'ya gelende iki adamla görüşmeye çok büyük hevesim vardı. Ve onların belediye sevgisine, onların ışığına gelirdim Bakı'ya. Bunlardan biri Mirza İbrahimov'udur. Çünkü uşaqlıqdan dilimizi açanın az qala gələcək günlə açmışdı. 1951-ci ildə bir nəşri vardı. Onu kətdə oxuyurdular yığışıb bir yerə. Mən də qulaq asırdım uşaqlıq. Sonra deməli bir də Bəxtiyar Vahabzadə. Bəxtiyar Vahabzadənin milli şehirləri. Gülüstan payması. Onda təbii ki yayılmışdı, əl-əl gəzirdi. Romantik şehirleri, Şəb-i Hicranı, ondan sonra yani bu mənim aləmimdə bu qeyri-adi bir adamdı və mən bununla görüşməyə can atırdım. Sonra gəldim Bakıya, bizim Bakıda mənim bir dostum vardı, rayondan ədəbiyyat müəllimi gəlib burada işləyirdi. Ona dedim, mən Bəxtiyar Vahabzadə ilə görüşmək istəyirəm. Dedi, tələsmə, universitetdə özün görüşəcəksən. Bizə o dərs deməli idi. 4-cü kursda, amma mənim səbrim çatmadı, 3-cü kursda getdim, bunun dərsində oturdum. Və hətta bir sual da verdim ona. Səməd Rundan danışırdı insan payamasından, mən bir sual da verdim. Sualımda biraz da narazılıq vardı Bəxtiyar müəllimlə. O deyirdi ki, qalib gələcək mi Cahanda Kemal? Səməd Rundan bu sualı düz qoymayıb. Mən dedim, insan Kemal qalib gəlib. Mən dedim, Bəxtiyar müəllim, İnsan Kemal qalib gələ bilməz, gəlsin bu dünya dağılardı falan belə. O ayrı anlamda deyirdi, mən ayrı anlamda bir-birimizi, mən fəlsəfi mənimdə deyirdim, o sırf praktiki şeylərdən danışırdı. Mübahisəmizin şirin yerində bir tələbə qalxdı, məni satdı ki, o bizim sinifdən deyil, başqa kursdan gəlib və Bəxtiyar müəllim listəndi mənə, məndən icazəsi gəlmişsən falan. Sonra getdim kafedrədə tutdum, bir xeyli söhbət elədik. Başa düşdü ki, mən sevgimdən gəlmişəm o sinifə. Bir gün sonra bizə dərs dedi və dərsdə də mən yenə kurs kimi onun bəyənmədiyi bir mövzudan yazdım. O mövzunun nədəyinə danışırdı, mən ondan yazdım. Və sonra mən bu kurs kimi oxuyanda Bəxtiyar müəllim çox fikrə getdi. Yenə də biraz əhvalı dəyişildi. Amma sonra birdən qapıdan çıxanda döndü geri. Üzün tutdu sinifdə oxuyan bizim yoldaşlarımıza, yəqin mənim tələbə yoldaşlarım xatırlayırlar. Üzünü tutdu onlara, dedi sizi təbrik edirəm, sizin sinifinizdə, hələ mənim şeir yazdığımı bilmirdi. Sizin sinifinizdə, kursunuzda Azərbaycanın çox böyük bir fikir adamı, gələcəyin böyük bir ədəbiyyatşünas alimi yetişir. Bu Bəxtiyar müəllimin o vaxt şifayı mənim haqqımda dediyi ilk fikirlərdir. Sonra elə oldu ki, mən başladım ədəbiyyat qəzetində işləməyə, ədəbiyyat qəzetində işə düzəlməyəm 4-cü kursda. Elə o vaxtlardı ki, orada deyəsən yer boşalmışdı, ona da dedim, Bəxtiyar müəllimin də Hüseyin Abbaszadə o vaxt zəng olmuşdu, Bəxtiyar müəllimin də köməyi oldu, ömrüm boyuna minnətdaram bu baxımdan. Və sonra da biz onunla dost olduq. Mən onun evinə tez-tez gedib gəlirdim, o vaxt ki, rəhmətli Xudu Məmmədov, yenə Allah rəhmətinə qovuşmuş, Nurəddin həkim, professor Nurəddin Rıza, sonra arada Yaşar Əliyev, onun evinə gedirdilər və Bəxtiyar müəllim onların son şeirlərini oxuyurdu. Mən də sakitcə qulaq asırdım ki, bu şeirləri necə təhlil edirlər. Bəxtiyar müəllim mənə musiqiyə qulaq asarsa, klassik musiqiyə və muğama qulaq asarsa, necə işləyir o onu o vaxt dar balaca bir iş otağı vardı, onu göstərirdi mənə. Və biz dostlaşdıq.
Sonra bu dostluk çok büyük sınavlardan geçti. Yani en azı əqidə sınavından geçti. O illər uzunu mənim yazılarımı izlədi. Hətta mənim bir şeirimə, deyək ki, bir kitabıma şeir yazmışdı. Mən bir balaca kitabım çıxdı, xəbər gözləyirəm. Sonra Bəxtiyar müəllim mənə zəng vurdu. Zəng vurdu, dedi ki, o kitabı oxudum, məni dəli elədi filan. Sənə bir şeir oxuyum, gəl sənə bir şeir oxuyacağım. Getdim onlara və İnqilab istərəm, yenə İnqilab. Payız Yarpaqları kitabında var. O şeiri mənə oxudu, həsr eləyib o şeiri mənə. Ki dedi, qəribə bir şey dedi, sən o şeiri mənim adımdan eləmir yazmışsan, xəbər gözləyirəm. Çünki mən bir ömürdü bu evdə, bu balaca evdə o xəbəri gözləməklə məşğulam. O xəbəri gözləyə-gözləyə yaşayıram. Hər gün elə bilirəm ki, kimsə qapının zəngini çalacaq, qapı açılacaq, ya kimsə telefonla zəng vuracaq, mənə deyəcək, bu xaraba dağıldı. Bu yani eseri, bu xaraba dağıldı. Mən onun xəbərini gözləyə-gözləyə yaşamışam. Verir, yani bizim aramızda, mən tez-tez o vaxt, o cavan ehtirastı, sonra belə inqilabçı vaxtımızda ona deyirdim, Bəxtiyar müəllim, bir təşkilat, ne eləyə, biz bu dağılmağını istəyirsənsə bir hərəkət eləməliyik. Və həmişə də gülürdü, çünki mən bilirdim Bəxtiyar müəllimin o məsələlərinin həmişə sıx maraqlanır, o işlərin içindədir həmişə. Sonra elə oldu ki, meydanda çox az adam meydan eşidirdi. Eşidilənlərin bir Bəxtiyar Vahabzadə idi. Xalq onu çiynində aparırdı. Necə ki, bir günlərin birində məni də Nemət məni alındı, meydandan xalq çiynində aparmışdı. Bəxtiyar Vahabzadə sözü eşidilən və sözünün nüfuzu olan bir adamdı. Bəxtiyar müəllim çox qəribə bir insanıdır. Onu indi bir verilişdə onun haqqında danışmaq olmaz. Mən onun haqqında məqalələr yazmışam. Məqalələrin biri də belədir. Millətin əsəb nöqtəsi. Onda Bəxtiyar müəllimin əleyhinə xırda yazılar, zatlar, hərdən də atmacalar olurdu. Mən onlara cavab vermişdim ki, Bəxtiyar Vahabzadə millətin əsəb nöqtəsidir. Ora toxunmaq olmaz. Ora toxunmaq olmaz. Nə yazırdılar Bəxtiyar Vahabzadə haqqında? Oğlu deyək ki, hardasa vəzifədə işləyir. Nə olur, Bəxtiyar Vahabzadənin oğlu bomuş olmalıdır, ya küçələrdə dilənməlidir. Onun oğlu təbii ki, prokuratura millətçinin ədaləti qoruyan bir yerdir. Orada da işləməsin, prezident aparatında işləsə deyəcəkdir ki, bu gedib orada işləyir. Hara getsə bir söz deyəcəkdilər. Yaxud Bəxtiyar Vahabzadənin maşınını dəyişdirir. Mən o vaxt yazmışdım ki, Bəxtiyar Vahabzadə, mən olsam dövlət başçısı, hər il gedib Bəxtiyar Vahabzadənin masasının üstünə bir təzə maşın açarı qoyaram. Köhnəsini də deyərəm, götürün aparın. Deyərəm, əziyyət çəkmə, qoy sənin maşın nəyisə xırda şeyləri sən narahat eləməsin. İndi 100 dənə maşın apar, qoy Bəxtiyar o qəbristanlıların qabağına, düz Fəxri Xiyabanın qabağına. Görüm, Bəxtiyar Vahabzadəni onunla qaytara bilərsən. Yaxud oğlunu gətir təzədən, indi yox, apar dünyada daha böyük, nə bilim, BMT-nin baş katibi qoy. Bəxtiyar Vahabzadəni qaytara bilərsən. Yəni bu xırda söhbətlər bizim böyük adamlarımızı çürüdən söhbətlərdir. Təəssüf ki, Bəxtiyar Vahabzadə də bundan yan qaça bilməmişdi. Bəzən ona da atırdılar daşı. Və hədən mənə giləylənirdi. Hətta bir dəfə çox bədbin vaxtında dedi, ay Sabir elə belə dedi. Deyirdi ki, biz deyəsən daha heç işmə lazım deyilik. Halbuki mən də ona da bir məqalə yazdım ki, Bəxtiyar müəllim, zaman keçəcək, vaxt keçəcək, amma 100 illər boyu sənin şeirin lazım olacaq. Sənin şeirin həmişə bu millətin təfəkkürünün işıqlanmasında, boyanmasında rol oynayacaq. Ədəbiyyat elə bir ömürlə qurtaran bir məsələ deyil. Yazışı ömrü bu cəhətdən qeyri-adi bir ömürdür. Yanan azdır deyirdi, çox azdır və həmişə də bu məsələlərdən giləylənirdi. Bəxtiyar müəllim ədalətli adamdır, amma eyni zamanda son dərəcə ədalətli adamdır. Amma eyni zamanda güzəşdə getməyi də bacarırdı. Bəzən o ədalət səsini, sözünü içində qısıb saxlayırdı ki, birdən o sözü deyər və haradasa millətin arasında xırda bir dalğalanma, narazılıq yaranar. O istəmirdi. O dövləti son dərəcə yüksək qiymətləndirirdi və istəyirdi dövlət yaşasın. Sonra Bəxtiyar müəllim doğrudan sözün əsl mənasında sevdiyi adamlara qarşı açıqdı. Çox açıq danışırdı. Mən Şəkiyə də gedirdim yaydan yaya onun evinə, indi təəssüf ki, daha o da yox, olmayacaq. Və çox belə açıq söhbətlər eləyirdik. Bir də
Yani onun neye nice yanaştığını ben bütün şeyle, bütün detaylarıyla, dergiliyle bilirim. Belki de imkan olar bir gün danışarım. Bilirsiniz onu herden tənqid edirlər ki, devlet başçıları değişilir. Bəxtiyar müəllim həmişə üzdədir. Bəxtiyar müəllim döylə döylə gəlib üzə çıxmışdı. Döylə döylə. Sonra bir dəfə zarafatda dedi ki, valla mən axı heç kim axtarmıram, məni axtarırlar. Mən heç kimin qapısına getmirəm, mənim qapıma gəlirlər. Məni gəzirlər, məni axtarırlar falan. Yəni o artıq o səviyyədə idi. Ona görə də onu ittiham eləmək olmaz. İttiham eləyəndə gərək o adamların özlərinin keçib gəldiyi yolları görəsən. Arada çox müəllim, şagird, tələbə, müəllim, tələbə mübahisələrimiz də olurdu. Onun birini yazıb özü də. Bir gün mənə dedi ki, bilirsən, sən mənim səhvlərimi təkrar eləmə. Dedim, niyə? Dedi ki, sən bilirsən də Lenin payaması mənim sözümü deməyə bəhanə olub. Leninlə bir sat çəkmişəm, amma qalan yenə öz sözümü demişəm. Dedi, bilirəm. Dedim, bilirəm. Dedi ki, mən olsam əvvəl onu yazardım. Sonra o ölkənin içində bütün lazım olan işləri görəndən sonra sonra axırda Gülistan payamasını yazardım. Misal çəkdi. Dedim, məsələn, Rəsul Həmzətov vaxtı ikən Şeyx Şamilə bir ittiham yazmışdı. Şeyx Şamili sövmüşdü. Onun hesabına Moskva onu əli üstündə saxladı. Kitablar çap olundu. Bütün dünya dillərinə tərcümə olundu. Nə bilim, SSR mükafatı, Lenin mükafatı, laureat falan. Axırda ömrünün axırına yaxın Şamilə bir üzrxahlıq məktubu yazdı. Şamilin ruhuna. Bir dənə bala şeir yazdı. Ki özünə bəraat qazandırdı. Amma artıq Moskvadan da istədiyi bir şey, hər şeyi almışdı. Mən olsam, mən indi fikirləşirəm ki, bəlkə o yol daha düzgün yoldur, yolundan getmək olardı. Mən çox qısa, belə açıq dedim ki, onda sən Bəxtiyar Vahabzadə olmazdın. Onda sən Bəxtiyar Vahabzadə. Durdu. Sonra neçə məclisdə oturduqsa deyirdi ki, mənim bu tələbəm mənə bir dərs verir. Bax, belə bir şey olub bizim aramızda. Yəni, onsuz da Bəxtiyar onu eləməzdi. Amma təbii ki, o ədəbi taliyindəki haqsızlıqları da görürdü. Məsələn, görürdü ki, o köhnə Sovetlər məkanında kim, hansı, nəyə layiqdir? Bəxtiyar müəllim də daimi olaraq deyək ki, bu bir millətçilik damğası vurulur və onun dünya gedən yolları qapanır, bağlı qalır. Halbuki onun yarısı olmayan adamlar belə dünyada tanıtırılır. Mən həmişə zarafata deyirdim, Bəxtiyar müəllim, siz kimlərlə özünüzü müqayisə edirsiniz? Onlar bir kim üçün yazırlar ki, bir meşə qırılıb, o meşədən bir ağac saxlayırlar, balaca xalqların şairlərini. Dünyaya göstərirlər ki, bax görürsən, bu xalq var. Halbuki sən bütün meşənlə, 50 milyonluq xalqınla ortadasan. Ona görə də səni o cür təqdim eləməyə ehtiyac yoxdur. Bəxtiyar Vahabzadə Azərbaycan ruhunun memarlarından, bugünkü Azərbaycan ruhunun memarlarından biridir. Gəncliyimizin vətəndaşlıq tərbiyəsində, Azərbaycanın milli təfəkkürünün formalaşmasında, Türk düşüncəsinin, Türk ruhunun formalaşmasında çox böyük rolu olmuş bir şair və alimdir. Bəxtiyar Vahabzadənin dostlarını fikirləşəndə Almaniyadan Əhməd Şimedi mənim kitabımı heç məndən xəbərsiz götürüb ona göndərmişdi, ömür kitabını. O da mənə məktub yazmışdı. Türkiyədə deyək ki, Turan Yazgan və Yavuz Bülənd Bakilər, o Türkiyənin böyük şairi. Ondan sonra dünyanın yəni hara əl atırsan, Şəhriyar İranda hara əl atırsansa, Bəxtiyar Vahabzadənin çevrəsi də elə onun ruhuna uyğun olan adamlardır və o maraqlı bir cəhətdir ki, bəzən Türkiyədə gedən proseslərə də öz münasibətlərini bildirirdi buradan. Yazılar yazırdı, etirazını bildirirdi və o da böyük bir əksada doğururdu orada. Yəni o Azərbaycan çərçivəsində düşünən adam deyildi. Millətimizin böyük gələcəyini düşünürdü və bütün həyatı da, yaradıcılığı da buna sərf olundu. Dünya şöhrətli böyük türk naziri Aytmatov yazır ki, Bəxtiyar Vahabzadə əsrin ən yüksək zirvəsində dayanan yaradıcıdır. Təbii olaraq sual olunur. Görəsən, Bəxtiyarı bu zirviyə qaldıran hansı keyfiyyətlər olur? Mənim
subyektiv anlanma görə ən azı bu keyfiyyətlər sırasında aşağıdakıları qeyd edə bilərəm. Birincisi, Bəxtiyar Vahabzadənin emosional aləmi. Allah tərəfindən verilən, yəqin ki, bu vergi kimi qəbul oluna bilər. İkinci, Bəxtiyar Vahabzadəyə məxsus olan fikrin dərinliyi. Üçüncüsü, Bəxtiyar Vahabzadə təfəkkür tərzi. Dördüncü, Bəxtiyar Vahabzadənin ictimai düşüncə tərzi. Bax, bu keyfiyyətlər seçilən səviyyədə Bəxtiyar Vahabzadədə Vahidin tərəfləri kimi birləşibdir. Bunlar toplum halında istedad səviyyəsinə Bəxtiyar Vahabzadəni qaldırıbdır. İstedadlar da həmişə yaradıcılığın zirvəsində olur. Onların əbədi yeri oradır. Əgər münasib mühit varsa. Bu mühit nədir? Bura çox parametrlər daxil etmək olar. Mən bir başlıcanı qeyd etmək istəyirəm. Bu, Azərbaycanlı olmaqla sıx bağlıdır. Məni dinləyənlər belə başa düşməsin ki, mən Azərbaycan millətinə məxsus olduğuma görə bu fikrin daşıyıcısıyam. Həm də belədir, bəli, doğrudan da mən Azərbaycanlı olduğuma görə fəxarət hissi keçirirəm və bu fikri daha qabarıq şəkildə söylüyürəm. Amma digər əlimdə arqumentlər var ki, bu fikrim üçün əsas ola bilir. Bunlar hansılardır? Yəni, Bəxtiyar Vahabzadə yaşadığı o zamanına qədər Azərbaycan deyək, ədəbiyyatında, Azərbaycan incəsənətində, Azərbaycan mədəniyyətində elə qaynaqlar, elə dahilər formalaşıb bizim milli sərvətimiz kimi ortadadır ki, ondan o dediyim bayaqki əlamətləri özündə cəm eləyən şəxsiyyət faydalanaraq Bəxtiyar Vahabzadə ola bilir. Onlar hansılardır? Birinci, Azərbaycan folklor. Bu, böyük bir qaynaqdır. Bundan kim istifadə etmək iqtidarındadırsa, elə o mütləq hansı şəkildəsə özünü təsdiq eləyə bilər. İkincisi, Bəxtiyar Vahabzadə Füzulinin elimə dayanan, elimə sökənən, obrazlı ifadə tərzindən, gerçəyi əks etdirmə formasından çox istedadlı şəkildə istifadə edə bilibdir. Yəni, belə bir qaynaq Bəxtiyar Vahabzadə üçün mövcud olubdur. Digər bir Bəxtiyarın keyfiyyəti kimi təzahür edən xalqın deyək ki, əzablarını, iztiraplarını özünün can yanğısına çevirmək, yəni millətinə yanmaq, bunu Sabirlə mən bağlayıram, Sabir yaradıcılığı ilə. Yəni bu yaradıcılığa bəlli olan Bəxtiyar Vahabzadə bundan çox ustalıqla faydalana bilibdir. Nəhayət, Bəxtiyar Vahabzadə sözün sadə ifadə tərzi ki var, xəlqi formada ifadə tərzi ki var. Bunu mənə elə gəlir ki, Səməd Vurğunla bağlaya bilərik. O qaynaqdan faydalandığını iddia edə bilərik. Görün, dörd mənbənin mən adını saydım. Bunların hər hansı birindən istedadlı şəkildə ustalıqla istifadə etmək mütləq uğura imza atmaq üçün şərt ola bilərdi. Bəxtiyar Vahabzadə bu dörtlükdən çox məharətlə istifadə edib və onun janr çərçivəsi ki var, burada dörd istiqamət diqqəti çəkir. Biri şeirlə, poeziya ilə bağlı olan xəttdir. İkincisi, dramaturgiya ilə bağlı olan xəttdir. Üçüncüsü, elmi araşdırmalarla, yəni alimlik fəaliyyəti ilə
bağlı olan xəttdir. Dördüncü publisistik xəttdir. Bəxtiyar Vahabzadiyə məxsus olan şəxsi keyfiyyətlər və Azərbaycan ədəbiyyatı və incəsənətində saydığım və saymadığım o qaynaqlar vahid hala gələrək Bəxtiyar Vahabzadə yaradıcılığını, yəni bizim xalqımızın mənəvi sərvətinə çevrilən bu məhsulları, mənəvi məhsulları ortaya qoya bilibdir. Ona görə doğrudan da Bəxtiyar Vahabzadə ötən əsrin zirvəsində dayanan istedad sahibidir. Fikrimi bir əyanələşdirmək istəyirəm. Gənc Səməd Vurğundan Bəxtiyar Vahabzadə necə əxz edibdir, nələri özünə transformasiya edibdir, buna bir nəzər yetirək. Bu mənada bu fikrin aydınlığı üçün bir nümunə Səməd Vurğundan gətirək, bir nümunə də Bəxtiyar Vahabzadədən deyək. Görün, Səməd Vurğun Azərbaycan şeirini necə yazıbdır, necə ifadə edibdir. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən, ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Elə bil ki, ana öz övladını qarşısına qoyub da əzizləyir. Xəlqin dilində mayası, qayəsi bizə məxsusluq şəklində ifadə tərzi. İndi baxaq Bəxtiyara. Bu ağ saçlar ayana səni dərdə salmasın. Saçımın ağlığından qanın heç qaralmasın. Zəhməti həyatımın mənası sanmışam. Ağ saçları həyatda mən özüm qazanmışam. Baxın, əgər biz bu şeirin formatına da fikir vermiş olsaq, çərçivəsinə, görərik ki, orada da bir bağlılıq var. Səməd Vurğun özü yazır ki, şair şeir yazan zaman səhv etməməsi üçün, ən azı fikrin dağılmaması üçün, lakonik halın pozulmaması üçün, misranı başladığı hansı fikirlə başlayırsa, cəld onu tamamlayan sonuncu misranı, sonuncu sətri yazmalıdır. Bəxtiyar Vahabzadə də bu var. Bəxtiyar Vahabzadə özü sağlığında deyər ki, mən şeir yazanda əvvəl birinci sətri yazıram, başlanğıc fikri yazıram, sonra nəhayəti, sonucu yazıram. Sonra bunların arasında heç bir pozulma halına yol vermirəm. Axı, Səməd Vurğunu tədqiq edib Bəxtiyar Vahabzadə. Səməd Vurğun lirikasından 1952-ci ildə Bəxtiyar Vahabzadə namizədlik dissertasiyası yazıbdır. 1964-cü ildə Səməd Vurğunun həyat və yazıcılığından bağlı doktorluq dissertasiyasını yazıbdır. Yəni, Səməd Vurğunun yaradıcılığının mahiyyətinə Bəxtiyar Vahabzadə nüfuz edibdir. O, bəlkə də Səməd Vurğunun özü özünü tanımasından çox Bəxtiyar Vahabzadə, bayaq axı dedim, onun fikir dərinliyini, o yaradıcılığın mahiyyətinə, dərinliklərinə, alt qatlarına nüfuz edərək daha yaxşı tanıya bilibdir. Axı, yaradıcı insan yaratdıqları ilə tanınır. Bugün indi biz anım ərəfəsindəyik Bəxtiyar Vahabzadənin. Bu sözlə bağlı bir haşiyə çıxmaq istəyirəm. Əslində, Bəxtiyar Vahabzadəni bu günlərdə əzizləri anımını keçirir. Yəni, fiziki cəhətdən buna bağlı olanlar bunun anımını həyata keçirir. Bizlər Bəxtiyar Vahabzadənin sağlığında da, bu günündə də, yalnız Bəxtiyara yox, artıq bizim millətimizə məxsus olan sərvətin subyekti barəsində danışırıq. Yəni, artıq bu anım çərçivəsindən çox-çox kənardadır. Bəxtiyar Vahabzadə sözü ilə anım sözü adekvat işlədilə bilməz. Çünki unudulan anıla bilər. Hansı haldasa yaddan çıxarılan yada salına bilər. Axı, hər gün insanın mənəvi qida aldığı sərvət necə yaddan çıxa bilər? Bu mənada mənə elə gəlir ki, anım sözü Bəxtiyar Vahabzadəyə yaraşmır. Axı,
ölməzlərə anım sözünü qarşı qoymazlar. Bəxtiyar Vahabzadə ölməzliyin simvoludur. Füzulidən nə götürüb Bəxtiyar Vahabzadə? İndi çox yazarlar var. Bilmirəm, bəlkə də mən yaşımın biraz kamil çağıdır, ixtiyar çağıdır, belə düşünməyə başlamışam. Başlayır bir gənc yazar, kimisə bədii obrazını yaradır, ona tərif eləyir. Qaşı kamandır, nə bilim, kiprikləri oxdur, sevgidən gözləri yanır, üzümə baxma, gözün yandırar məni və s. belə ifadə tərzlərinə rast gəlirsən. Amma Füzulidə bunu ara, varaqla, görək belə biraz yüngül xasiyyətli sözlərlə rastlaşarsan mı? Füzuli deyir həmən şeyləri. Necə deyir? Elmi əsasa sökənir, obrazlı şəkildə çox ustalıqla onun ifadəsini verir. Məsələn, deyir, mən deyildim sənə mail, sən etdin əqlimi zail. Mənə tənidən qafil, səni görəcək utanmaz mı? Fikrin bir dərinliyinə bax, ifadən bir gözəlliyinə bax. Deyir ki, mən Samail'də öldüm. Yəni, heç sənlikdə öldüm. Amma səni gördüm, sən o qədər gözəl cazibədərsən ki, mail olmayan məni özünə nəinki mail elədin, məni dəli elədin. Kənardan baxanlar mənim dəlliyimə təni etməyə başladılar. İndi səni görən onlar məndən betər vəziyyətinə qaldılar, düşdülər. Utanmazlar mı görəsən mənə bayaq etdikləri tənədən? Görün, iki sətirdə böyük Füzuli nələri daşıya bilir, nələri obrazlı şəkildə ifadə edə bilir. Bəxtiyar bütövlükdə belədir. Əgər sətir-sətir biz Bəxtiyarı oxusa, görərik ki, adam belə bəzən özü-özünə narahatçılıq hissi keçirir. Deyirəm, görəsən, bu adi sözləri işlədən bu Bəxtiyar müəllim kimi mən nə üçün yaza bilmirəm? Hətta bir ara istədim ki, mən də şeir yazam. Axı, mən şeirlə bağlı müəyyən bilgilərə malikəm. Məsələn, mən sonet deyilən formanı bilirəm. Bilirəm ki, İtaliyada bunun vətənidir, orada yaradılıb, orada 4 addım var, tezis, antitezis, inkişaf, sintez. Deyək ki, İngiliz ədəbiyyatına bu sonra köçüb, məsələn, Shakespeare-də belə sonetlərə biz rast gəlirik. Bizim Azərbaycan ədəbiyyatında da 60-cı illərdə Adil Babayevin yaradıcılığında bu özünə yer alıbdır. Doğrudan da hiss eləyirsən ki, bu formada artıq olan heç nə yoxdur. Hər şey gözəl və yeri-yerindədir. İstədim mən də belə yazam. Yəni, intellektual imkanlarıma sökənərək şeir yazmaq istədim. Və bunun təbii ki, oxucusu daha inandığım adam ola bilərdi. Ona oxudum. Hiss elədim ki, mənim şeirim zərrə qədər ona təsir eləmədi. Və daşındım şeir yazmaqdan. Bunu mən o vəkillik dövrümdə, şairlə söhbətimdə danışdım ona. O güldü. Dedi ki, şeir intellektual imkanlarla ortaya gəlmir. Gerek emosional dünyan, his aləmin şeir yazmağa hazır olsun. Yəni, Bəxtiyar yaradıcılığında belə bir fikir yarana bilər ki, necə ola bilər ki, ustad şair, həm də ustad dramaturg olsun. Axı, bunların əsasında başqa şeylər durur. Məsələn, hissi emosional aləm. Bir anda müşahidənin nəticəsi kimi ortaya çıxan şeir, bir də var uzun müddət mütaliyənin, təfəkkür süzgəcinin işə gəlməsi ilə ortaya çıxan dramaturji əsər, dram əsəri. Bunlar tamam fərqli bir xətlərdir. Amma Bəxtiyar Vahabzadə hər ikisində ucada dayana bilir. Çünki onun potensial imkanı buna vardır. Bəxtiyar Vahabzadənin Füzuliyə bağlayan, mənə elə gəlir ki, bir görünməyən cəhət də var. Füzuli ilahi eşq anlayışı ilə bağlı
özünü təqdim edir. Yəni bütün sevgi, bütün məhəbbət, bütün eşq ilahiyə olan eşqin hansısa parçası, hansı haldasa təzahürüdür. Mənə elə gəlir ki, Bəxtiyar Vahabzadəni Allah Taala yaradanda məhz bu sevgini, ilahiyə sevgini, vətəninə sevgini, aniyə sevgini onun substratına daxil edibdir. Yəni bu bunun genində, qanında var. Bəxtiyar Vahabzadədə bir vergül, bir sual arxasında nida işarəsi, bir söz dəyişik şəkildə, yəni başqa daha güclü formada işlətmək mümkün olar ehtimalı ilə özünə yer almır. Çox sərraslıq var orada. Bu musiqidə belə bir şey var. Deməli, yüksək, aşağı, major, minor. Sevincin ifadəsi rənglərdə var. Deyək, qırmızı rəng, qara rəng, ağ rəng, qara rəng. Bəxtiyar Vahabzadə nöqtədən, vergüldən, sualdan, söz və ya onun hansısa deyək, qoşmalarından məhz belə ustalıqla istifadə etməyə qadir olan sənətkar olur.